Sumqayıt Şəhər Polis İdarəsinin Dövlət Yol Polisi Şöbəsi və Sumqayıt Şəhər Texniki və Təbiət Elmləri Liseyi birgə tədbir keçiriblər. Əsas məqsəd uşaq travmatizminin nəqliyyat hadisələrinin qarşısını almaqdır. Bu səbəbdən məktəblilər arasında yol hərəkəti qaydalarının təbliği önəmlidir. Salam, mən yol polis baş leytenantı Mirzəyeva. Hörmətli piyadalar, zəhmət olmasa kənara çəkilin. Xədicə Səxavət, Əli Əliyev, APA TV. Siz piyada keçidindən keçərkən də diqqətli olmalısınız. Telefondan istifadə etməniz sizin həyatınız üçün təhlükəlidir.